Görüntülərə baxarkən sanki torpaq da ayağımın altından qaçdı, deyir Mürvət Qədimoğlu. O indicə görüntülərini izlədiyimiz Qubadlının işğal altından azad edilən Zilanlı kəndinin sakinidir. Mürvət bəy deyir ki, ermənilər pirin qaşı deyilən müqəddəs ocağı belə darmadağın edib. Doğma kəndlərinə həsrət qalanlar indi işğaldan azad edilən o yerlərin kadrlarına baxıb sevinirlər. Düz 27 ildən sonra onlara bu sevinci şücayətli əskərlərimiz bəxş etdi. Qubadlının Zilanlı kənd sakini Mürvət Qədimoğlu deyir ki, yayılan görüntülərdə gözü öz evini, təhsil aldığı doğma məktəbini axtarıb. Bizim kəndimizə daxil olanda orada böyük bir Zilanlı sözü yazılmışdı. Zilanlı bizim kənddir, böyük bir Zilanlı sözü yazılmışdı. Mən onu görmədim. Onlar qəsdən onu qırıb, dağıdıb, uçurmuşdular. Qəbristanlığa ha çalışdım ki, ondan bir nişanə mən görüm, mən onu görmüyorum. Mənim atam orada dəfn oldum. Uzun bir inşaat binası var, belə bir bina var. O bizim o vaxtlar kolxoz dövləsi deyirdilər. Mal, heyvan saxladığımız yer. Bunların kazarmalarıdır, belə deyək. Onlar əskərləri orada saxlayırlar. Görüntülərə baxarkən sanki torpaq da ayağımın altından qaçdı, deyir Mürvət Qədimoğlu. İşğalçı Ermənistan pirin qaşı deyilən müqəddəs ocağı belə dağıdı. Doğulub boya başa çatdığım kəndi elə darmadağın eləmişdilər ki, elə alt üst eləmişdilər ki, yəni yenə deyirəm də heç bir nişanı tapmadım. Uçuq, sökük binaların yarısı var, yarısı yoxdur evlərin. 27 ildir talan eliblər, binaların daşını da daşıyıb aparıblar. Mən kövrəlirəm, danışa bilmirəm. Mən o ata evini istəyəcəm ki, bərpa eləyim və bu qalan ömrümü o ata ocağında keçirim, orada yaşayım. İndi işğaldan azad edilən torpaqlar öz sakinlərini gözləyir. Doğma sakinlərin dönüşü isə çox da uzaqda deyil. Zümrüd Tahir qızı, Rahil Bəhluzadə, ATV Xəbər.